Astrologlar necə də xoşbəxtdir. 100 yalana qarşı bir doğru desələr, onlara inanırlar. Halbuki digər insanlar 100 doğruya qarşılıq bir yalan danışsalar, bütün etibarlarını itirirlər. Falçılıq müəyyən əlamətlərə baxaraq və ya fövqal təbii qüvvələrdən istifadə edərək, gələcəyə aid bilgilərin öyrənilməsi və xəbər verilməsidir. Bugün milyonlarla insan falçılığa, falçıların tarot kartlarını qarışdıraraq və ya çay yarpaqlarının ləhkəsinə baxaraq dediyi xəbərlərə inanır. Falçılığın ən qədim və bugün də istifadə olunan ən məşhur metodlarından biri astrologiyadır. Astrologiya, səma cisimlərinin hərəkətlərini, insanların həyatlarına və dünya hadisələrinə təsirlərini öyrənir. Astrologiyanın çox sayda fərqli qolları vardır. Ən inkişaf etmiş formasını Hinduizmdə görmək mümkündür. Bu astrologiya növünün adı Jyotish-dir. Jyotish sözü Sanskrit dilinə aid olub, mənası səma cisimləri elmi deməkdir. Qədim bir ənənə olmasına baxmayaraq, bugün də milyonlarla insanın həyatında özünə yer etmişdir. Balakandra Rao adlı Hindistanlı astronom deyir, bizim cəmiyyətdə astrologiyaya inam çox dərindir. O qədər dərindir ki, demək olar ki, insanlar şəxsi həyatlarına aid olan hər bir məsələ ilə bağlı. Qaraskopları öyrənmək üçün astrologların yanına qaçırlar. Astrologiya həqiqətən də gələcəyi təxmin etmək üçün istifadə oluna bilərmi? Elmi perspektivdən baxdığımız zaman bəzi səma cisimləri həqiqətən də görünməz qüvvələrlə planetimizə təsir edir. Məsələn, ayın cazibə qüvvəsi yer kürəsindəki dalğalara təsir edir. Səma cisimlərinin təsirlərini fizika və digər astronomiya elmləri ilə izah etmək ilə, onları istifadə edərək insanların həyatı və dünya hadisələri ilə bağlı gələcəkdən xəbər vermək isə tamamilə fərqli şeylərdir. Hindistanlı səlahiyyətli şəxslər hətta o qədər irəli gedib ki, artıq Jyotish-ə bir elm növü kimi baxırlar. Universitetlərə qəbul komissiyası deyir, Hindistanın Vedik astrologiya elmini yenidən canlandırmaq lazımdır. Bununla da elmi bilgiləri cəmiyyətdə daha çox insana çatdırmaq və bu elmi dünyaya ixrac etmək imkanı yaranacaqdır. Bir elm növü kimi qəbul edilməsi üçün Jyotish elmi teoremin təməl tələblərini qarşılamalıdır. Müvəffəqiyyətlə ciddi testlərdən keçməlidir. Hindistanın ən görkəmli astrofizik olan Jayant Narilikar bir insanın qaraskopuna baxaraq bilgi sahibi olmaq olar iddiasının həqiqiliyini yoxlamaq üçün məşhur bir eksperiment həyata keçirmişdir. Eksperiment zamanı yüksək zəka sahibi olan 100 məktəblinin doğum məlumatlarını A qrup olaraq, əqli qüsur olan 100 uşağın məlumatlarını da B qrup olaraq ayırırlar. Daha sonra bu doğum məlumatlarını uşaqlarla bağlı qaraskoplar hazırlamaq üçün istifadə edirlər. Hazırlanan qaraskoplar bir-birinə qarışdırılır və 27 tanınmış məşhur astrologa göndərilir. Və astrologlardan hər bir uşağa aid olan qaraskopu təxmin edib tapması istənilir. Ortalama olaraq astrologlar 43%-lik bir göstərici ilə tapşırığı yerinə yetirirlər. Bu göstəricinin nə qədər aşağı və zəif olduğunu tam başa düşə bilmək üçün buna fikir verin. Təsəvvür edin ki, astroloq olmayan, təsadüfi seçilmiş insanlardan gözləri bağlı bir şəkildə təxmin etmələri istənilir. Onların ortalama doğruluq göstəricisi 50% olacaqdır. Çünki seçəcəkləri iki variant var. Uşaq ya yüksək zəkalıdır, ya da əqli qüsurludur. Bu göstərici belə astroloqların 43%-lik nəticəsindən yaxşıdır. Belə çıxır ki, astroloqların nəticəsi adi insanların atıb tutmasından belə daha bərbat bir nəticə olmuşdur. Bu nəinki astrologiyanın elmi dəyərləndirmə zamanı uğursuz nəticəsini göstərir. Eyni zamanda astroloqların xüsusi bir bilgiyə sahib olmadıqlarını da sübut edir. Əgər astrologiya indiki zamana aid məsələlərdə belə doğru təxminlər edə bilmirsə, deməli gələcəyi də doğru bir şəkildə təxmin edə bilməz. Hətta sosioloji nöqtəyi nəzərdən baxıldıqda da astrologiyanın iddialarının tutarsız olduğu görünür. Jyotish ilə məşğul olanlar bir şəxsin doğum yeri, tarix və zaman kimi məlumatlardan istifadə edərək iddialar səsləndirirlər. Astrologiyada eyni yerdə və eyni zamanda doğulan insanların eyni qaraskopa sahib olduğuna inanılır. Buna görə də bu insanlar eyni keyfiyyətlərə və xarakteristikalara sahib olur. Lakin tibbi araşdırmalar göstərmişdir ki, bu heç də belə deyildir. Hətta bir-birisinin eynisi olan əkizlərdə belə bu iddia özünü doğrulda bilmir. Baxmayaraq ki, onlar eyni genetik quruluşa sahib olub, eyni ana bətnini paylaşıb və bənzər uşaqlıq yaşamışdırlar. King's College London'un əkizlər üzərində araşdırma rəhbəri Professor Tim Spector 20 illik bir araşdırma həyata keçirmişdir. Bu araşdırmaya minlərlə əkiz daxil olmuşdur. Araşdırmanın nəticəsi bu cür olmuşdur. Biz bunu fərqli formalarda görürük. Məsələn,
Araşdırmamız göstərmişdir ki, çox nadir hallarda əkizlər eyni xəstəlikdən vəfat edirlər. Araşdırmamıza daxil etdiyimiz əkizlər eyni məktəbə getmiş, bir yerdə yaşamış, ömürlərinin təxminən 18 ilini eyni yeməklərdən yemişdir. Lakin onların həyatlarının sonu bir-birindən tamamilə fərqli olmuşdur. Buradan açıq-aydın bir şəkildə görürük ki, Diotişin gələcəklə bağlı verdiyi təxminlər, sosiolojik perspektivdən baxdığımız zamanda heç bir həqiqət payına sahib deyildir. Bu kimi hallarda astroloqların cavabı belə olur. Doğum zamanları arasındakı çox cüzi bir dəqiqə fərqi belə, qaraskoplar arasında çox böyük fərqlərə səbəb ola bilir. Əkizlərin həyatlarında fərqliliklərin yaranmasının da səbəbi budur. Bu cavab da problemlidir. Çünki onlar bitişik doğulan siyam əkizlərini nəzərə almırlar. Bu cür əkizlər ortaq, paylaşılan bədənə sahib olurlar. Eyni vaxtda doğulurlar və eyni qaraskoba sahib olurlar. Buna baxmayaraq, fərqli şəxsi keyfiyyətlərə və bacarıqlara sahib olurlar. Siyam əkizlərinin cərrahi yolla bir-birindən ayrılması halları da mövcuddur. Bu cür əməliyyatların bəzisində əkizlərdən sadəcə biri sağ qalıb normal bir həyat sürür. Astrolojik perspektivdən baxıldığı zaman bu çox məntiqsizdir. Çünki bu əkizlər eyni qaraskoba sahib idilər. Reinkarnasiyaya inanan hindu astroloqlar bu məntiqsizliyi örtbas etmək üçün karma konseptindən istifadə edirlər. Karmadan istifadə edərək bu cür bir izah gətirirlər. Hər bir ruhun arxa planında olan saysız, hesabsız, keçmiş yaşamlardan toplanmış karmalarda bir insanın şəxsiyyətinə və qədərinə təsir edir. Ona görə də bütün bu fərqliliklərin səbəbi buradan qaynaqlanır. Hətta bitişik siyam əkizlərində belə. Bu açıqlama da problemlidir. Belə ki, keçmiş həyatlar və karmalar astroloqlara məlum deyildir. Ona görə də Diotişlə etdikləri təxminlər təməlsizdir. Çünki bilmədikləri, nəzərə almadıqları saysız hesabsız faktor vardır. Bütün bunlar göstərir ki, planetlər və ulduzlardan istifadə edərək, gələcəyi təxmin etməyin real həyatda heç bir təməli yoxdur. İnsanlar belə düşünə bilər, astrologiya sadəcə bir əyləncədir. Bunun nəyi zərərlidir? İslami perspektivdən baxıldıqda, planetlərin və ulduzların bizim qədərimizə təsir edə biləcəyinə inanmaq bütpərəslikdir, şirkdir. Hətta qəzetlərdə nəşr edilən gündəlik qaraskopları oxumaq belə çox ciddi bir məsələdir. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Ulduzlara baxaraq bilgi öyrənməyə çalışan kimsə, sehrin qollarından biri ilə məşğul olan kimsə kimidir. Astrologiyanın uğursuzluqlarını bir kənara qoyaq. Bununla biz heç də bütün falçılıq növlərinin təməlsiz olduğunu söyləmirik. İslamda ciddi bir şəkildə qadağan olunmasına baxmayaraq, falçılığın elə bir sahəsi də var ki, onlar qeyb aləminin bilgisinə məhdud bir şəkildə olsa da giriş edir. Bu da kahinlikdir. 19-cu əsr okultisti olan Helena Blavatsky ən mükəmməl örnəklərdən biridir. Gəlin onun gələcəklə bağlı verdiyi xəbərlərdən birinə baxaq. İngiltərə başqa bir fəlakətin astanasındadır. Fransa öz dövrünün belə bir nöqtəsinə yaxınlaşır və Avropa ümumi olaraq bir kataklizmin, fəlakətin astanasındadır. Baş vermək üzrə olan və Avropanı təhdid edən bu fəlakətlə bağlı təxmin ilk dəfə 1888-ci ildə nəşr edilmişdir. Bundan 26 il sonra isə dünya iki böyük dünya müharibəsini yaşadı. Blavatsky dərc etdiyi aylıq dərgisi olan Lucifer'də baş verəcək xüsusi hadisələr haqqında danışmışdır. O yazır, döyüş arabaları, kişnəyən atlar və uzun saç əskərlərin legionları ilə dolu olan düşərgə. Daha irəlidə, öz iyrənc gözəlliyi ilə sakit və dinc, açıq dəniz uzandıqca uzanır. Həqiqətən də o, onun dərinliklərində batmış milyonların başdaşısız qəbirstanlığıdır. Onun xoruldayan atının görüntüsü artıq ona ləzzət vermir. Düşməndən əldə edilən silahlar və bayraqlar, yerlə yeksan edilmiş şəhərlər, səngərlər, toplar və çadırlar, ələ keçirilmiş qənimətlər onun milliyyətçi qürurunu oyadır. Başqa cür görüntülər isə onu yorğun və uzun, yuxusuz gecələrdə yalnız buraxmır. Onun indi gördüyü tüstü və qan dumanında bir-biri ilə toqquşan süngülərdir. Yer üzü elmin və sivilizasiyanın icad etmiş olduğu silahlarla parçalanmış və dağıdılmış cəsədlərlə doludur. Ruhani arzuları və ruhani həyatları üçün artıq 2 milyon insan ölmüşdür. Bundan sonraki insanlar isə artıq vicdanlarından gələn dinc səsə qulaq asmayan, dinc həyata nifrət edən, İncə sənət və ədəbiyyata kör olan, qazanc və həva həvəsdən başqa hər şeyə biganə olan bir vəziyyət almışdır. Belə olduğu halda sənin gələcək krallığının mahiyyəti nədir ki? Onlar ayrı-ayrılıqda sadəcə döyüş itləri, birlikdə isə böyük bir vəhşi varlıqdır. Hal-hazırda dəniz kimi uyuyan, ancaq ona göstərilən ilk düşmənin üstünə qəzəblə hücum edən bir vəhşi varlıq. Ona düşməni göstərən kimdir? Sanki qəlbsiz, kibirli bir iblis
ani bir hökümdarlığa bürünərək, hirs və güclə bütün bir ölkənin zehniyyətini dəmir əllərlə tutmuşdu. İnsanlara əcdadları sarısaç soyevlər və xain franklar kimi öldürməyə, yox etməyə və bir-birlərini boyunduruq altına salmağa susamış döyüşçü abu havasında olduqları o keçmiş günlərə hansı bir cadu vasitəsilə gətirdi? Bunun üçün hansı şeytani qüvvələrdən istifadə etdi? Lakin insanların bu dönüşümü gerçəkləşdi. Və bu dönüşümdən sadəcə həmin iblisin məmnun olduğu və bununla fəxr etdiyi gerçəyini heç kim inkar edə bilməz. Bütün dünya nəfəs almadan, susaraq gözləməyə başladı. Yuxularında onlara bütün Avropanı əhatə edən qara və uğursuz tufan buludu musallat olur. Bulud yaxınlaşmaqdadır, getdikcə yaxınlaşır. Dəhşət. O, qəfildən ən parlaq işıqlarla aydınlanmış və daha öncə heç görmədiyi materiallardan hazırlanmış nağıllardakı kimi bir salona aparılır. Dünyanın bütün hökümdarlarının varislərini və davamçılarını o salonda tək və xoşbəxt bir ailə kimi qəbul edər. Tacılar Tanrının izni və lütfi ilə atıldı. Artıq onlar ilahi insanlığın lütfi ilə hökümranlıq edirlər. Bu da onların könüllü təbəələrinin ehtiramlı, məhəbbəti ilə yekdilliklə seçilir. Gəlin bu deyilənləri ətraflı bir şəkildə analiz edək. Bu kehanətlərdə çox qaranlıq bir səhnə təsvir edilir. Başdaşısız qəbirstanlıq və talan edilmiş şəhərlər ifadələri insanları pərən-pərən salan bir fəlakətə işarə edir. Bu açıq bir şəkildə 1914-19-cu illərdə olan Birinci Dünya Müharibəsinin təsviridir. Müharibənin nəticəsi dağıdılmış Avropa, milyonlarla ölü və yaralı insanlar oldu. Kehanətdə həmçinin yuxulara girən süngü, tüstü və qandan bəhs edilir. Bu da yaxınlaşmaqda olan başqa bir konflikti işarə edir. Bu, 20 il sonra baş verən İkinci Dünya Müharibəsidir. Bu iki qlobal konflikt birlikdə tarixdə tayı bənzəri olmayan dağıntılara, fəlakətlərə səbəb oldu. Bunun da səbəbi həmin vaxtda icad edilən yeni silahlar və texnologiyalar idi. Kimyəvi silahlar və atom bombası kimi kəşflər bir göz qırpımında bütöv bir şəhərin məhvini mümkün qıldı. Kehanət də elmin yeni öldürücü silahlar kəşf edəcəyini deməklə buna işarə edir. Həmçinin kehanətdə insanların sülhə qarşı necə də kör olduqlarının qeyd edilməsinə də fikir verir. Bu insanların döyüş iti olduğu və bir yuxuda olduqları və imkan düşən kimi döyüşməyə hazır bir vəziyyətdə olduqları deyilir. Bu deyilənlər də Birinci Dünya Müharibəsindən sonra Alman xalqının içərisinə düşdüyü vəziyyətin təsviridir. Almanya müharibəni uduzduqdan sonra alçaldıcı bir şəkildə müqavilə imzalamağa məcbur edilir. Bu müqavilə Alman xalq arasında hiddətə səbəb olur. Bu hiddət İkinci Dünya Müharibəsini aparıb çıxardı. Almanya həqiqətən qisas arzusu ilə alışıb yanan, lakin yatmış bir div idi. Kehanət davam edir və arzulu, ambisiyalı bir iblisin güc əldə edəcəyini və bütün ölkənin düşüncəsini öz əlinə alacağını deyir. Bu da Nazi partiyasının lideri olaraq ölkənin hakimiyyətini ələ keçirən Adolf Hitlerin mükəmməl təsviridir. Çox az bir müddətdə qaranlıq bir siyasətçidən Alman siyasətində əsas söz sahibi olan birinə çevrildi. O, bəlağətli bir natiq və bacarıqlı bir propagandaçı idi. Bununla da Alman xalqını ofsunlamışdı. Kehanətdə həmçinin Soyevlərdən və Franklardan bəhs edilir. Hansı ki bunlar German qəbilələri olmuşdur. Bu da həmin bu iblisin bir Alman olduğunu təsdiq edir. Kehanətdə həmçinin baş verənlərdən iblisin çox məmnun olduğu qeyd edilir. Yenə Hitler bu kehanətlə mükəmməl bir şəkildə təsvir edilir. Hansı ki o, çox heyrət verici bir şəkildə Almaniyada bir oyanışa rəhbərlik etmişdi. Bankrot olmuş Almaniyanı çox qısa bir zaman müddətində Avropanın iqtisadi və hərbi super gücünə çevirmişdi. Kehanətdə daha sonra dünyanın buna necə reaksiya göstərəcəyi deyilir. Bu da həmin iblis bütün Avropanı qara bulud kimi ələ keçirərkən, nəfəs almadan susqun bir şəkildə gözləmək şəklində ifadə edilmişdir. Bu da insanların İkinci Dünya Müharibəsi başlamadan öncə necə dəhşət içində olduqlarının mükəmməl bir təsviridir. Zəif və parçalanmış qərb dünyası, aqressiv bir şəkildə Almaniyanın sərhədlərini genişlətməkdə olan Hitleri sakitləşdirməyə çalışsa da bunda müvəffəq ola bilmədi. Böyük miqyaslı konfliktin olacağı artıq hamıya məlum idi. Sadəcə bunun nə vaxt baş verəcəyi bilinmirdi. Dünya gəlməkdə olan bu qaçınılmazı, mümkünsüz müharibəni sadəcə bir dəhşət içərisində gözləyirdi. Kehanət daha sonra biraz irəli zamanlara gedir və müharibədən sonraki sülh zamanlarından da
xoşbəxt bir ailə ifadəsindən istifadə edərək bəhs edir. Monarxların, kralların tacının atılması ilə onların hakimiyyətinin qüvvədən düşdüyü, liderlərə artıq onların könüllü izləyiciləri tərəfindən səlahiyyət verildiyi deyilir. Bu da post-müharibə dövrünün təsviridir. Hansı ki, bu dövrdə Avropa bənzəri görülməmiş bir sülh dövrünə keçid edir. Bu da NATO və Avropa Birliyi kimi təşkilatların sayəsində baş verir. Bu kəhanət həmçinin dünyanın imperatorluq və monarxiya sistemindən demokratiya ilə idarə olunan müasir dövlət sisteminə keçidinə işarədir. Qısa bir şəkildə belə deyə bilərik. Bu kəhanətlər həm hər iki dünya müharibəsini, həm də onlardan əvvəl və sonra baş verəcək bəzi önəmli hadisələri çox dəqiq bir şəkildə təxmin etmişdir. Bu kəhanət o qədər detallıdır ki, burada atıb tutma və ya təsadüf kimi şeylərin olması mümkün deyildir. Blavatskinin gələcəklə bağlı belə xəbərlər verməsinin açıqlaması nədir? Blavatski iddia edir ki, astral işıq adlanan, xüsusi bir ölçüdə olan fəza vardır. Bu fenomenal kainatda olan, çox böyük olan sonsuzluğun şəkil qaleriyasıdır. Burada doğru bir şəkildə hər bir əməl, həmçinin insanların düşüncələri, baş verənlər, hətta baş verəcək hər şey qeyd olunmuşdur. Blavatski sanki bir kosmik hard diskdən bəhs edir. Bunun da adının astral işıq olduğunu söyləyir. Hansı ki, burada bir insanın bütün əməlləri və düşüncələri qeyd olunmuşdur. Astral işığa əli çatan bir kimsənin çox rahat bir şəkildə keçmiş, indi və gələcəklə bağlı bilgiləri əldə etməsi mümkündür. Gəlin Blavatskinin dediyi başqa kəhanətlərə baxaraq, onun bu iddiasının doğruluğunu test edək. Blavatski öz yazılarının mənbəsinin nə olduğu, sahib olduğu bilgilərin hardan olması barədə belə deyir. Dəqiq elmlərin hansı sahəsi olursa olsun, özünə alim deyən heç kimin bu təlimlərə ciddi bir şəkildə yanaşmasına izin verilməyəcəkdir. Yaşadığımız əsrdə bu insanlar rədd ediləcək və onlarla istehzə ediləcəkdir. Ancaq bu əsrdə. Çünki 20-ci əsrdən etibarən elm adamları artıq qəbul edəcəklər ki, gizli doktrina nə icad edilmişdir, nə də şişirdilmişdir. Bu yazıda Blavatski iddia edir ki, elm adamları ilk başda Blavatskinin bu ezoterik doktrinasını qəbul etməyəcəkdir. Lakin 20-ci əsrdən etibarən hörmət göstərməyə başlayacaqlar. 20-ci əsr artıq geridə qaldığı üçün biz deyə bilərik ki, onun bu kəhanəti doğru çıxmadı. Öz yazılarında Blavatski bir sıra akademik sahələrdən bəhs edir. Məsələn, biologiya, sosiologiya, din və tarix kimi. Heç bir akademiya nümayəndəsi İndiyə kimi nəinki onun iddiaları ilə razı olub, heç onun yazdıqlarını ciddiyə belə almayıblar. Blavatskinin başqa bir uğursuz kəhanəti də Paracelsus adında adam haqqındadır. Gəlin Paracelsusu xatırlayaq. O, insanların və ulduzların bənzər maddələrdən təşkil olunduğunu demişdi. Aralarında kimyəvi yaxınlıq və cazibə olduğunu dediyi zaman astronomlar və fiziklər tərəfindən məsxərəyə qoyuldu. Daha sonra nəzərə alsaq ki, spektroskop onun iddialarından birinin doğru olduğunu isbat etdi. Belə olduğu halda gələcəkdə onun bütün teoremlərinin doğruluğunun isbat ediləcəyini kəhanət etmək heç də məntiqsiz deyildir. Görürük ki, Blavatskinin 16-cı əsrin İsveçrəli həkim, simyager və filosof olan Paracelsus haqqında olan düşüncələri çox müsbətdir. Blavatski deyir ki, Paracelsusun bütün teoremləri bir gün təsdiqlənəcək və alimlər tərəfindən qəbul ediləcəkdir. Paracelsus çox uzaq görən bir insan olmuşdur. Tibb elminə çox sayda töhfələr olmuşdur. Buna baxmayaraq, onun xəstəliklər haqqında bəzi teoremləri elmi cəmiyyətlər tərəfindən nəinki rədd edilmişdir. Hətta bu teoremlərin keçərsiz olduğu isbat edilmişdir. Məsələn, bir teoremində o deyir ki, xəstəliklərin yaranma səbəbi uzaq məsafələrdə olan ulduzlarda baş verən buxarlanma prosesidir. Bu xəstəliklər daha sonra səma axınları vasitəsilə dünyaya daşınır. Qısacası, görürük ki, Blavatskinin kəhanətlərinin qaynağı olaraq göstərdiyi astral işıq konsepti keçərsizdir və özünü doğrulda bilmir. Çünki çox sayda gerçəkləşməyən kəhanətlər onun gələcəyin məlumatlarına mükəmməl bir şəkildə sahib olmaq iddialarını keçərsiz edir. Yaxşı, bəs biz onun kəhanətlərinin bəzilərinin gerçəkləşməsini, bəzilərinin isə gerçəkləşməməsini necə izah edə bilərik? Bir tərəfdən nə təsadüf, nə də atıb tutmadan söhbət belə gedə bilməyəcəyi bir şəkildə dəqiqliklə dediyi şeylər var, hansı ki bunlar həqiqətən də baş vermişdir. Digər tərəfdən isə yanlış olan saysız hesabsız kəhanətləri də var. İslam dini kahinlərin, falçıların istifadə etdiyi şeytani mexanizmin açıqlamasını verir. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir.
Mələklər buludların arasında gələcəkdə baş verəcək şeylər haqqında danışdıqları zaman, şeytanlar bu sözləri eşidib falçıların qulağına pıçıldayır. Və bu bir sözə 100 yalan əlavə edirlər. Bu hədis bizə cinlərdən olan şeytanların qeyb bilgisinə sahib ola biləcəklərini söyləyir. Bunu da səmalardakı mələklərdən eşidib daha sonra falçılara çatdırırlar. Həmçinin bu hədisdə şeytanların bu bilgini təhrif olunmuş bir şəkildə çatdırdığı da deyilir. Hədis onların hər bir həqiqətə çox sayda yalan qatdıqlarını söyləyir. Bu da çox gözəl bir şəkildə nə üçün falçıların bəzi şeyləri doğru, bəzi şeyləri isə yanlış dediyini açıqlayır. Nəzərə alınmalı başqa bir məsələ də falçılar kahinlər tərəfindən deyilən kahanətlərin təbiətidir. Əgər bu kahinlərin həqiqətən də gələcəklə bağlı məlumatların mükəmməl bir şəkildə saxlanıldığı aləmə girişləri varsa, o zaman nə üçün bu falçılar loteriya nömrələrini təxmin edib böyük bir sərvətə sahib olmurlar? Reallığa baxdığımız zaman, bu falçıların dolanışıqlarını, insanlara verdikləri məlumatların qarşılığında külli miqdarda pul tələb edərək təmin etdiklərini görürük. Bu durum da İslamın az əvvəl dediyimiz hədisdəki iddiasını təsdiq edir. Çünki İslamda mələklər nəcib varlıqlardır və heç vaxt Allaha itayətsizlik etmirlər. Belə olduğu halda özünüz də fikirləşin. Mələklər heç loteriya kimi boş və mənasız şeylərin müzakirəsinə apara bilərmi? Halbuki mələklərin müharibə, ölüm və insanoğluna yeryüzündə təsir edə biləcək başqa hadisələr haqqında danışması mümkündür. Bu da mükəmməl bir şəkildə falçıların limitləri olduğunu göstərir. Falçılar mələklərin söhbətlərindən başqa heç bir məlumata sahib ola bilməzlər. Quran da mələklərin bu keyfiyyətinə onlar və Allah arasında olan söhbətdən bəhs edərək işarə edir. Ey Peyğəmbər, vaxtilə sənin Rəbbin mələklərə, mən yeryüzündə bir xəlifə yaradacağam demişdi. Onlar belə demişdilər, orada fitnə fəsad törədib, qan tökəcək birini mi yaradacaqsan? Halbuki biz sənə şükr edərək şəninə təriflər deyir və səni müqəddəs tuturuq. Allah şübhəsiz ki, mən sizin bilmədiklərinizi bilirəm demişdi. Burada da görürük ki, mələklər yeni yaradılış xəbərindən və bu yeni varlığın dünyada hökmran olmasından dolayı bir təşviş içərisindədirlər. Baş verə biləcək fəsadlar və qətliamlar barədə Allaha sual verirlər. Görürük ki, mələklər heç də düşüncəsiz, robotvari varlıqlar deyildir. Əksinə onlar ağla və sorğulayacaq bir düşüncəyə sahibdirlər. Belə olduğu halda da bu mələklərin insanların etdiklərini müzakirə etməsi mümkün hal alır. Yekun olaraq bu videoda İslamın falçılıqla bağlı çox dərin informasiyaya sahib olduğunu gördük. Falçıların etdiklərini də İslam okultizmdən daha yaxşı izah edə bilir. Bunun da səbəbi Allah uca yaradandır. Hansı ki, Quranı o nazil etmişdir və Muhammədə sallallahu aleyhi və səlləm vəhy etmişdir. Quran deyir, şübhəsiz ki, Allah göylərin və yerin qeybini bilir. Allah sizin bütün etdiklərinizi görür.